Xətai rayonu Əhmədli kəndi yola yaxın bir yerdə 2 mərtəbəli çoxdan tikilmiş çıxarışlı evdir. Aşağıda otaqlar var, yuxarıda da var. Bu birinci mərtəbədə olan özlərinə aid mətbəx, hamam, tualet. Yəni buradan istifadə edirlər. Keçirik ikinci mərtəbəyə. Bu ikinci mərtəbədəki olan otaqlardır. Deməli burada oldu 2 zal, əlavə 2 yataq otağı. Təmirə ehtiyac var, köhnədən təmir olunub. Deməli aşağıda oldu 2 otaq. Özlərinin istifadəsindədir. Yuxarıda da oldu 2 zal, 2 otaq və bir də mətbəx. Əlavə bir dənə də mətbəx var. Yəni ümumilikdə 6 otaq saymaq olar. Pluton Şadlıq evinin deməli arxa bir hissəsində yaxın bir yerdə yerləşir. Sənədi çıxarışdı. Qiymət yazılacaq.